Qərbi Azərbaycan İcması BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarı Folker Türkiyə Ermənistanın Azərbaycanlara qarşı etnik təmizləmə siyasəti aparması nəticəsində insan hüquqlarının kobud şəkildə pozulması və Ermənistanın vaxtilə qovulan azərbaycanlıların öz evlərinə qanuni şəkildə qayıtmasına mane olması barədə məlumatları özündə əks etdirən məktub ünvanlayıb. İcma Ali Komissarı bu pozuntularla bağlı qərəzsiz və hərtərəfli araşdırma aparmağa, Ermənistandan qovulmuş azərbaycanlıların öz evlərinə təhlükəsiz və ləyaqətlə qayıtmasına kömək göstərməyə, etnik təmizləmə, zorakılıq, mədəni tarix irsi məhv edilməsi və qovulanların təhlükəsiz geri qayıtmasına mane olanların məsuliyyətə cəlb olunması istiqamətində səylər göstərməyə çağırıb. Qərbi Azərbaycan İcmasının Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları üzrə Ali Komissarı Folker Türkiyə ünvanladığı məktubunda qeyd olunur ki, 1987-1991-ci illərdə Ermənistanın azərbaycanlılara qarşı apardığı etnik təmizləmə nəticəsində bugün həmin ölkədə bir nəfər də olsun azərbaycanlı qalmayıb. Ermənistan qovduğu yüz minlərlə azərbaycanlının doğma vətənlərinə geri qayıtma hüquqlarını yerinə yetirməkdən imtina edir. Etnik təmizləmə, zorakılıq, Azərbaycan irsinin məhv edilməsi, dədə-baba yurtlarımızdakı mədəni abidələrimizin, irslərimizin, bizim qəbirlərimizin dağıdılmasıyla bağlı qısa müddətdə araşdırmanın aparılması və obyektiv ədalətli nəticənin əldə edilməsi ilə bağlı olan adımların atılması və məsələnin BMT-nin İnsan Hüquqları Şurasına təqdim edilməsi və bu məsələ ilə bağlı açıq, şəffaf müzakirələrin aparılmasına bağlı tələblərimizi biz bir daha Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları Ali Baş Komissarına göndərmişik. Biz beynəlxalq ictimaiyyəti, beynəlxalq hüquq normalarına riayət etməklə bağlı Ermənistana təzyiq göstərməyə çağırırıq. Ümumiyyətlə, Ermənistan tərəfindən Qərbi Azərbaycanlıların zorla qovulmaları çoxsaylı fundamental insan hüquqlarının kobud şəkildə pozuntusudur. Ermənistan ərazisində qorunmuş azərbaycanlıların ata-baba torpaqlarına ləyaqətli qayıdış hüququnun təminatı, ayrı seçkiliyə son qoyulması, azadlıq və təhlükəsizlik hüququmuzun təmin olunması, eyni zamanda işkəncəyə, qeyri-insani və ləyaqətli alçaldan rəftərə və ya cəzaya məruz qalmama hüququmuzun bunların qısa müddət ərzində və dərhal bizlərə təmin olunmasını, tətbiq olunmasını və bizim azərbaycanlıların ata-baba torpaqlarına geri qayıdışın prosesinin bir an önce başlatılmasını biz Aile Komissarlıqdan və Aile Komissardan xahiş etmişdik. İcma həmçinin sadalanan halların aradan qaldırılması üçün informasiya mübadiləsi, hesabatların hazırlanması, ictimai vəkillik fəaliyyətinin aparılması və birgə iştirakın təşviq edilməsi ilə müvafiq xüsusi mandat sahiblərini tədbir görməyə təşviq etməyə çağırır. Məli İnqilablı, ATV Xəbər.